Nigeriyanın Cənub-Şərqində yaraqlılar altısı polis olmaqla azı 8 nəfəri öldürüb. Bu barədə Nigeriyanın Channel Tele kanalı məlumat yayıb. Silahlı qrup Ebonyi ştatında polis nəzarət buraxılış məntəqəsinə hücum edib. Öz növbəsində rəsmi qonaqlar hökumət tərəfindən 6 nəfərin öldüyünü açıqlayıb. Hücumda Biafra-nın yerli xalqları, separatçı qruplaşmasının yaraqlıları şübhəli bilinir. Son vaxtlar Nigeriyanın bu hissəsində dövlət qurumlarına, ordu düşərgələrinə və polis blokpostlarına hücumlar həyata keçirilib. Biafranın yerli xalqları qrupu 2012-ci ildə yaradılıb. O bir sıra Cənub-Şərq bölgələrinin Nigeriyanın ayrılmasına və müstəqil Biafra dövlətinin yaradılmasına çalışır.